Polşanın paytaxtı Varşavada şahmatın rapid növü üzrə dünya çempionatına yekun vurulub. Yarışda Azərbaycanı ümumilikdə 12 qrasmeyser təmsil edib. Kişilərin mübarizəsində Şəhriyar Məmmədyarov, Rauf Məmmədov, Vasif Durarbəyli, Vüqar Əsədli, Məhəmməd Muradlı, Aydın Süleymanlı və Xəzər Babazadə yarışıb. Onların arasında ən yaxşı nəticəni Məmmədyarov göstərib. 36 yaşlı qrasmeyser 9 xalla 8-ci olub. Məmmədov 76, Muradlı 91, Babazadə 109, Durarbəyli 118, Süleymanlı 128, Əsədli 169-cu yer tutub. Qadınlardan isə dünya çempionatında Zeynəb Məmmədyarova, Xanım Balacayeva, Gövhər Beyrulayeva, Günnar Məmmədova və Türkan Məmmədyarova mübarizə aparıb. Burada isə ən yaxşı nəticəni 7 xal yarımla 12-ci olan Günnar Məmmədova qazanıb. Qeyd edək ki, dünya çempionatının ümumi mükafat fondu 500 min dollar təşkil edir.